bilmem ki, bugünkü gündə bu dəstəyi bizə yetdilər. Var olasınız. Təşəkkür edirəm hər birinizə. Çox sağ olun. Mən də hər kəsə öz təşəkkürlərimi bildirirəm. Bildiyiniz kimi, o bilən Sultanın bərəkətli, müqəddəs Ramazan bayramı nəsibəti ilə bütün şəhid ağlarına bazıları bizi, bağlarımızı təbrik edirəm. Rəhim olan Allahdan duaların qəbul olmasını diləyirəm. Mən də bura gələn şəhid ağlarımızın ayaqları var olsun deyirəm. Çox sağ olun. Və bu təşkilatçılığı dəyirəm. İnkişaf televiziyasının dektorunu Ayət Cavanşıq oğluya, ona dəstək olan Günəş inşaatı